Soyuq silaha əl atanların sonunu heç də yaxşı görmədik. Nəticədə biri həbsə, digəri ya qəbrə, ya da xəstəxanaya gedir. Bu taleləri görüb də dərs çıxarmayanlar mübahisələrinə son qoymaq üçün yenə də bıçağı seçiblər. Biri dayısının ocağına yas salıb, digəri isə oğlunun sağlamlığından edib. 45 yaşlı kişi də bıçaqlanaraq xəstəxanalıq olub. Bakının Sabunçu rayonunda qətl hadisəsi baş verib. Hadisə Sabunçu rayonunun Pirşağ qəsəbəsində qeydə alınıb. Ağdam rayonundan məcburi köçkün düşən və qəsəbədə məskunlaşan 21 yaşlı Nurlan Quliyev mübahisə etmək üçün dayısı oğlu 24 yaşlı Mahir Quliyevi qəsəbədə yerləşən körpünün yaxınlığına çağırıb. Buna Mahirin bir həftə əvvəl evlənmək məqsədi ilə Nurlanın bacısını qaçırması səbəb olub. Qohumlar orada söz davasına çıxıblar. Sonda özünə ələ ala bilməyən 21 yaşlı gənc Mahir Quliyevə ürək nahiyəsindən bıçaqla zərbə endirib və onu körpünün üzərindən aşağı yamaca doğru atıb. Mahir orada dünyasını dəyişib. Nurlan isə könüllü şəkildə polisə təslim olub. Xaçmazda isə ata oğlunu bıçaqlayıb. Rayonun köhnə Xaçmaz kənd sakini 26 yaşlı Nizami Əzimov başının və bədəninin xəsarətləri ilə Xaçmaz Mərkəzi rayon xəstəxanasına gətirilib. Cərrahiyyə şöbəsinə yerləşdirilən yaralı dərhal əməliyyat olunub, vəziyyəti orta ağırdır. Tovuzda da kişi mübahisə zəminində bıçaqlanıb. Rayonun aşağı Öysüzlü kənd sakini 45 yaşlı Azər Abbasov kürək nahiyəsinin kəsilmiş yarası xəsarəti ilə Tovuz Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Ona dərhal tibbi yardım göstərilib. Vəziyyətinin normal olduğu bildirilir. Polis onu xəstəxanalıq edənin kimliyini və hadisənin baş vermə səbəbini araşdırır.